siz bir şeye fikir verin ki, bu saat hal-hazırda, o zaman da deyirdim. Məndən başqalar, digərlər də bunu deyirdilər ki, 20 minə qədər əli silahlı erməni əsgəri var Dağlıq Qarabağda. İş o həddə gəlib çatıb ki, Laçın koridoru ilə gəlirlər Ermənistandan cavan oğlanlar, deməli, əsgəri xidmətə. Mən də buna göz yumuram. Nəyə görə göz yumuram mən? Əsgəri xidmətə gəlirlər. Gör iş həddə, o həddə gəlib çatıb ki, mən söz deyə bilmirəm, səsimi çıxarda bilmirəm mən. Gəlib bu saat burada Ermənistanı silahlandırır və Rus zabitləri də bunlara təlim keçirlər. Mən nə edirəm bəs? Axı biz demişdik ki, Ermənistan darmadağım dağıldı. Bunu dəfələrlə dediniz. Ermənistan kapitulyasiya getdi. Bunu dəfələrlə dediniz. Mən hələ görməmişəm ki, Ermənistan bir ölkə kapitulyasiya getsin, darmadağın dağıdılsın bizimkilər deyən kimi. İki aydan sonra mənə silah qaldırsın. Ermənistan iki aydan sonra mənə silah qaldırırdı. Yenə mənə güllə atırdı. Bilirsiniz, bəzən özünüzdən yalanlar uydururdunuz ki, ay, miniyə düşdü, nə bilim, çayda boğuldu öldü, suda boğuldu öldü, yalan idi hamısı. Ermənilər vururdular bizi, Ruslar da buna göz yumurdular. Ruslar da buna göz yumurdular. Yalanlarınız baş alıb gedir. Əgər bu rejim davam edərsə, biz çox tab gətirə bilməliyik. Bu rejim tezliklə istifa verməlidir. Hamısı istifa verməlidirlər.